İyunun 3-ü saat 12 radələrində Abşeron rayon sakininin 1987-ci il təvəllüdlü Cəlal Davudovanın öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Abşeron rayon prokurorluğundan UNİKAL-a verilən məlumata görə aparılmış araşdırmalarla zərər çəkmişin atası 1964-cü il təvəllüdlü İftixar Davudovanın şəxsi münasibətləri zəminində aralarında yaranmış mübahisə zamanı qıtaqla xəsarətlə yetkiləri Cəlal Davudovanı qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Fakla bağlı Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi cinayət işi başlanılıb. İftixar Davudov şübhəli şəxs qismində tutulara istintaqa cəlb edilib. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir.